Azərbaycanın Qarabağ müharibəsindəki qalibiyyətini özündə təcəssüm etdirən hərbi qənimətlər parkı bugündən vətəndaşlara açıq elan edilib. Bu münasibətlə paytaxt sakinləri parka axın edir. Onların məkana ziyarəti pandemiyaya qarşı profilaktik tədbirlərə uyğun olaraq tənzimlənir. Hal-hazırda bura gəlmişəm. Çox gözəl bir mənzərə ilə qarşı-qarşıyam. Çünki Azərbaycan ordusunun əldə etdiyi uğurların, nailiyyətinin nəticəsi olaraq müəyyən qənimətlər ələ keçirilmişdir. Çox sevinirəm ki, bu qənimətləri hal-hazırda qarşımızda görürük, düşmənsiz hal-hazırda. Onların elə bil ki, keçdiyi yerlərdə olan o neçə ildə, yəni hansı ki orada yerləşiblər, yəni orada istifadə etdikləri tanklardır, hərbi texnikalardır, silah-sursatlardır hal-hazırda qarşımdadır və tam olaraq Azərbaycanın qələbəsi sayəsində ələ keçirilmişdir. Bu ermənilərdən qənimət götürülmüş texnikanı bizim üçün görmək böyük bir fəxirdir. Biz fəxrlə, fəxr hissi ilə gəzirik bu muzeyə və bir-bir baxırıq. Bunları almaqdan ötürü Azərbaycan çoxlu şəhid verib, Allah hamısına rəhmət eləsin. Bizim çoxlu qazilərimiz var, Allah hamısına şəfa versin, kömək olsun. Biz bu muzeyi görəndə ürəyimiz fəxrlənir, çünki mən özüm yaşımla əlaqədar iki Qarabağ müharibəsinin ikisini də şahid olmuşam. Yəni birinci Qarabağ müharibəsində mən oğlum yaşda idim və bu müharibənin şahidi olmuşam. Yəni ermənilər o vaxt nə vəhşiliklər törədiblər. İndi bu muzeyi görəndə ürəyimiz fəxrlə dolur ki, yəni biz o vaxt ölən şəhidlərimizin qanının qisasını aldıq. Başda Ali Baş Komandanımız olmaqla bütün Azərbaycan xalqının gözü aydın olsun deyirəm və gələcək nəsil bir neçə illər bu muzeyə baxdıqsa 30 il dövründəki çəkdiyimiz əziyyətlərin bəhrəsini görüb xatırlayacaqlar və bizim də borcumuzdur ki, nəvələrimizi gətirək, bu muzey ilə tanış olsun və gələcək nəsilə ötürək. Bugün bura fəxr hissi ilə gəlmişik. Birinci, Allah şəhidlərimizə rəhmət eləsin. Onların ruhu qarşısında baş əyirik. Qazilərimizə can sağlığı. Cənab Prezidentimizə Azərbaycanın sərkərdəsi, Cənab Prezidentimiz İlham Əliyevə uzun ömür ki, bu çəkdiyimiz əzab əziyyətləri hamısının bəhrəsini gördük. Dağlıq Qarabağımız qayıtdı özümüzə. Bütün qaçqınlarımız, köçünlərimiz hamısı sevinir yerinə qayıtmaqdan ötəri. Zamanı gözləyir ki, vaxt gözləyir ki, qayıdaq yerimizə. Qeyd edək ki, park Azərbaycan ordusunun azad olunan ərazilərdə qənimət götürdüyü 2000-dən çox avtomobilin nömrə nişanları, müharibə cinayətləri, o cümlədən döyüş bölgəsindən uzaq olan ərazilərin raket zərbələrinə məruz qalması, dinc sakinlərin qətlə yetirilməsi və yaralanması, Azərbaycan ərazisinə atılmış İskəndər M raketinin qalıqları barədə faktları özündə birləşdirir. Onu da bildirək ki, məkana giriş 2 manat, şəhid ailələri, qazilər və onların ailələri, 6 yaşa qədər olan uşaqlar üçün isə pulsuzdur.